Bolnisi rayonunun Fahralı kəndinə 2020-ci ildə içməli su çəkilsə də, sakinlər yenə də su problemindən şikayət edirlər. Kənd sakinlərinin sözlərinə görə içməli su ehtiyaclarını qarşılamaq üçün uzun məsafə qət edərək kəndin digər küçələrində yerləşən bulaqlardan su gətirməli olurlar. Onların dediyinə görə bulaqdan su günorta saatlarına kimi gəlir. Günün qalan saatlarında isə sakinlər susuz qalır və növbəti gün suyun gəlməsini gözləyirlər. Bir çəkildi bu kəndə geçen basen koydular orada iki tane. Ne kadar 150 tonluktu mu nedir? Damcı da su gelmiyor. Biz de biraz nezaret, devlet de nezaret edilmiyor o kadar. Pulunu verip 30'lar verip getirip bir de tökür yerimizi yümeye, kabı kaşığı yümeye hepsi budur. Haline ne aradık kalk. Yoktu da su. Koşarmadım, getiremiyorum. Uzaktı yolum. Hastadım, ama derdin alayım. Bir de bize de xahiş edelim, bize de su bırakın gelsin. Böyle şey olar mı? Dedim ben kocarmasın, şey, tükenin kabağından getiririm oradan. Böyle şey olar mı? Ben aşağı mehlede yaşıyorum. Bak bizim böğrüğümüzde krant çekildi. Krant çekildi. Özde 50 metrodan bir 50 metro. Elesi de var ki 20 metro çekmedi. Geldi bizim öğünün kabağından atladı aşağı mehle gitti. Aşağı mehle. Deyirim aynı orası niye böyledi? Sizin de orada da bulak vardı. Ay ben bulağın derim, bana krant lazımdı. Olsun, bizim sersaviyet çok sehf edildi. Düzgün bölge olmadı bu grant meselesi, su meselesi. Bizde yoktu. Orada var, niye yok? Öy var, özüm edelim. Üç tane grant var. Biri çeperiş değil, biri de içmeye. Gelini bir şey dedin, az bir şahsı bir uşakları var. Bir şey dedin, ben de su getiremiyorum, aksıyorum, bir yere suyundan karalıyorum. Suyumuz keyif getirebilmiyor, uzakta orada hiç çok gelmiyor bulak. Burada umutluyduk, öyle yakış gelirdi, şimdi daha kesifler gelmiyor. Bilmiyorum niye gelmiyor, ben kavaktan gelirdi, şimdi gelmiyor. Sumuz var, dede baba, 7-8, belki de artık bulaklar idi, car car carılıyordu. Hasis su firması da geldi, he, arında göttüm burayı ben. Her eve de grant su gelir. Geldi kardeş bu firma, canı sağ olsun, Bakıdan uşaqlar kömehli nasos koymuştular. Hasis ki, saatte neçə ton neft kaçat edilir, elə bir nasos. Geldi Gürcü o nasosu apardı, getirdi bir balaca nasos koydu. Her il pul ayırır, pulu yiyirlər, adını da koyurlar 90 bin şayı bırakırlar. 90 bin pul ayrıldı, şimdi bir kuyu vuruldu. Bununla da yok kurtardı. Uzakta krant var, oradan getirir ya yol. Günde ne kadar getirir? Sahi saban var, ne kadar lazım olur o kadar getiririk. Çok eziyet çekirik. Peki içmeye mi getirirsiniz yok? Her şeye, içmeye, mala, her şeye. Su her şeye lazım olur. Fahralı və İmir Həsən kəndlərinin icra nümayəndəsi Noruz Ayvazov Marinio Radiosu ilə söhbət zamanı məsələdən xəbərdar olduğunu bildirdi. O, həmin küçədə illərdir ki, içməli suyun olmadığını dedi. Ayvazov qeyd etdi ki, yeni su quyusunun qazılması layihəsi planlaşdırılır. Layihə həyata keçirildikdən sonra həmin küçədə yaşayan 100-dən çox ailənin içməli su problemi həll olunacaq. Bizim tədə quyudan biraz uzaq olduğuna görə proyektdən kənar bir dənə bulaq çəkmişdi ora. O da ki, indi yayda suyu çox istifadə edildikləri üçün cəmaatın suya yaxın olan tərəfdən ona görə də suyun təzyiqi aşağı düşdüyünə görə gəlib o kranta çatmış su. Onu da yaxın zamanlarda dəvət edilmiş yol proyekti kimlər işləyib, kimlər çəkibsə də onlar gəlib regulovka verəcək, o su da problem həll olunacaq. Yəni o bulağa alternativ ətrafındakı 100 metrlikdə, 200 metrlikdəki bulaqların hamısı gəlir. Ən bəlalı yerimiz elə o məhlədir, orada belə dəqiqə illər boyu orada su olmuyubdur. Ən axırıncı evlər meşə ətənə yaxın olduğuna görə, sağ olsun indi bonus rəhbərliyi söz veriblər, yaxın zamanda quyunun qazılması tendirə buraxılacaq rayon rəhbərliyi tərəfindən. Noruz Ayvazov bildirdi ki, 2020-ci ildə kənddə yeni su quyusu qazılaraq əhalinin istifadəsinə verilib. Hal-hazırda həmin su quyusu 200-dən çox ailənin suya olan ehtiyacını təmin edir.